Həmin küçə yenə öz missiyasını davam etdirir. Biz yenə yollardayıq. Bu dəfə hansı küçədəsiz deyə soruşsaz, cavab verərəm ki, bu dəfə çəkəcəyimiz küçə Mirəli Seyidovun adını daşıyır. Tənqidçi, ədəbiyyatşünas, filologiya elmləri doktoru, professordur Mirəli Seyidov. Azərbaycanın əməkdar elm xadiminin adı verilən bu küçə Yasamal rayonunun əsas küçələrindəndir. Mirəli Seyidova aid heç bir məlumata rast gəlmədiyimiz həmin küçədə maraqlı çəkiliş etmişik. Odur ki, yaxın 20 dəqiqə ərzində darıxmayacaqsınız. Mirəli Seyidov küçəsi biraz irəlidən başlayır. Biz ora gedəcəyik, amma ora gedən yolda qarşımıza çıxanları da sizə göstərmək istəyirik. Burada solda az yaşlıların əyləncə parkı var. Biraz daşlı, sementli bir yerdir, amma olsun, yenə də uşaqlar üçün bu yaxşı fürsətdir. Əylənirlər, istirahat edirlər. Məndən sağda burada məcburi köçkünlərin qaldığı müvəqqəti yataqxana var və eyni zamanda onların bura təhsil mərkəzidir, məktəblərdir mən bildiyim qədər ilə. Yeri gəlmişkən, ARD televiziyası da biraz bizdən arxada qaldı. Bura yaxın olduğumuz üçün buranı, bura bələdik biz. Salam dostum, necəsən? Yaxın. Adın nədir? Əli. Əli neçə yaşın? 7. Əli, burada yaşayırsan? Burada nə olmasın istəyərsən, Əli? İki dəqiqə kamera onu çəkir, özünü bir anlıq Hollywood ulduzu hiss elədi. Əziz, hörmətli həmin küçənin izləyiciləri, möhtəşəm Marakana stadionuna daxil oluruq. 90 min azarkeş tutumlu bu nəhəng stadionda Dünya və Avropa çempionatı keçirilib, Çempionlar Liqasının final maçı idarə olunub. Təəssüf ki, hazırda biraz baxımsız vəziyyətdədir. Fikir verməyin, fikir verin, ora 1921 yazılıb. 1921-ci ilin finalı məhz burada keçirilir. Yazıq final, yazıq kubok. Ayaq açıb bura gəlsə qaçar. Yəni, bax, Mirəli Seyidov küçəsinin düz yaxınlığında olan uşaqların istifadəsinə verilən bu stadion, bax, bu vəziyyətdədir. Xüsusi nazik körpü var, körpü deməyim, ensiz cığır var, bir adamlıq yoldur. İkinci adam gəlsə, sosial məsafə pozulur yəni. Ona görə də çalışın, bir-birinizə yol verin, yan güzgülərdən istifadə eləmək lazımdır. Orada da aşqım yazılıb. Kimin aşqı da bilmirik amma. Buranı tanımayan, bilməyən adam gəlsə elə bilər ki, bura döyüşdən çıxmış bir binadır, müharibə şəraitindən keçmiş bir binadır. Dağılmış, sökülmüş. Amma burada heç də dediyimiz kimi qorxulu, bədbəxt hadisələr baş verməyib. Sadəcə olaraq köhnə vaxtlarda illər öncə tələbələrin yataqxanası olub, sonra istifadəsiz qalıb, çünki əvəzində yeniləri tikilib, yenisi tikilib Bakı Dövlət Universitetinin. Amma burada yaxşı bir, nə bilim, qorxu janrında, sənədli janrda maraqlı filmlər çəkmək olar, hazır təbii pavilyondur. Yol təzəcə asfaltlanıb. Təzə deyəni 3-5 günün yox, amma ümumiyyətlə çox təzədir, yenilənmişdir və şəraitlidir, təmiz yoldur. Bunu xüsusilə qeyd eləmək lazımdır. Salam əleyküm, qardaşım. Çox sakit küçədir. Ən azı küçənin bu hissəsi çox sakitdir. Tək-tük insan görərsən, tək-tük maşın görərsən. İş günüdür, başa düşürük, amma adamlar qeybə çəkirdilər. Salam əleyküm, qardaş. Sizin də fikrinizi alardıq. Burada yaşayansınız? Bəs burada işləyirsiniz? Neçə vaxtdır burada işləyirsiniz? Mən Jükdə işləyirəm, bizdə də bu simindi qoyurlar yeşik yanda. Biz cəmatı deməliyik də, hara atmaq lazımdır. Kardon, mardon, hası yeşiyə. Ona görə mən burada otururam. Maraqlı da dostlar, JEK əməkdaşıdır, mənzil kommunal istismar sahəsinin əməkdaşıdır. Bax, orada zibil qabları var, indi operatorumuz çəkəcək. Qardaşın funksiyası ondan ibarətdir ki, bizi bura qoyublar, deyir ki, insanlara izah edək ki, istiqamət verək, nəyi hansı qutuya atmaq lazımdır. Kardonu haratmaq lazımdır, şüşəni haratmaq lazımdır.
Düzdür. Kaqrağa orada yazılıb da qaldı. Orada yazılıbsa sizi bura niyə təyin eliblər? Hələ bizim cəmaat elədir. Onlara göndərmək var, göstərmək lazımdır. Yazılsa da yenə hər ehtimala qıraqdan bir nəfə qışqırmalıdır. Ay qardaş, ora yox, bura. Salam aleyküm. Düşün verin, bir kuruk sürüm diyecektim. Sadece olarak imkan vermedi, dayanmadı. Küçə necə adlanır bilirsiniz? Yox, ben burada yaşamıyorum. Yox, sahil qəsəbəsindən yaşıyorum. Burada qonaqsız. Asan xidmətə gəlmişim. Siz tərəflərdə nə var, nə? Sağ ol, normal. Paltarların zivədən asılması əməli başlı bir paltar sərgisi yaradıblar burada. Orada da var. İndi adamlar harasınlar başqa. Onları da qınamaq olmur. Qanunları da başa düşürük. Nə tərsiz? Allah kömək. İşiniz avandı olsun. Çox sağ ol. Bu küçə necə adlanır bilirsiniz? Mirəl Seydov. Mirəl Seydov. Bəli. Mirəl Seydov kim olub onu bilirsiniz? Böyük ədəbiyyatşünas olub. Ədəbi tənqidçimiz olub. Eyni zamanda mən bilmək istəyirdim ki, burada dayanırsınız siz adətən. Xeyr, xeyr. Mən təsadüf dayanmışam. Əlim, verin bir kuruq sürüm də onu. Bir kuruq sürüm də, əlim. Uşaqlıqda deyirdik. Salam, Aqsaqqal. Necə? İcazə verin, sizin bir dəqiqə vaxtınıza bax. Bu küçə necə adlanır? Ha? Küçə necə adlanır? Küçə... Yəni, mənə burada yaşamırsınız? Biz o tərəfdə yaşayırım, bu küçə də yox. Bura Mirəli Seydovdur. Özünüz nə ilə məşğulsunuz? Özünüz nə ilə məşğulsunuz? Mən təqaüdçiyəm. Təqaüdçi, bəs əvvəl nə işləmişsiniz? Hərbiçi. Hərbiçi, laf gözəl. Hərbiçilərimizlə fəxr edirik. Sağ olun. Var olun. Sağ olun.
yetişirəm sizi. Adınız nədir bəs? Tam adım Yaşar. Yaşar. Yaşar, Yaşar bəy, buralarda nə çatır, nə çatmır? Nə mənada? Nə niyyətdəsən? Yani, niyyətimiz odur ki, bu küçədə olanları, kimlərin arzularını çəkəm, məsələn, bu küçədə filan şey olsun, filan şey yoxdur. Valla, mənə elə gəlir ki, hər bir şey öz qaydasındadır. Fındıqdır bu. Nədir bu? Çınar. Fındıqla çınarı ayırt edə bilməyən adam çıxıb veriliş aparırək. Bura bax. Yasamal parkıdır, məşhur. Keçmiş Musabayev parkı. Bura Nazim Hikmət küçəsidir. Mirəli Seyidovla Nazim Hikmətin kəsişməsidir bura. Bəli. Biz burada olmuşuq. Burada çəkiliş etmişik. Ona görə bu küçə bizə tanışdı. Salam xanım, onların fikrinizə bax. Azərbaycan dili bilmirəm. Azərbaycan dili bilmirəm. İnşallah öyrənərsiniz, danışarıq. Salam qardaş. Bu küçəni soruşurduq. Bir kəlmə jest bəsdir. Salam xanım, bu küçəni soruşurduq. Bu küçə necə adlanır? Bilmirəm. Burada yaşamırsınız? Xeyr. Bəs, harada yaşayırsınız? 7-ci mikrorayonda. O tərəfdə hansı problemlər var? Gələk oranda çəkək. Yoxdur. Çox sağ olun. Sağ olun. Üstə, Mirəli Seyidov 35 gedir. Mirəli Seyidov təsadüfən bilmirsiniz kim olub? Yox, bilmirsiniz. İşiniz nədən ibarət? Poçta işləyirəm burada çıxmışsınız, pastalıyam. Bu küçədə nə çatır, nə çatmır? Ümumiyyətlə, Mirəli Seyidov küçəsində. Küçədə çox şey çatmır. Məsələn? Məsələn, asfaltlar belə dağınıq vəziyyətdədir. Mən belə səliqəsizlik çoxdur. Nə deyim valla, məsələn. O tərəf amma səliqəli idi. Biz baxdıq, çəkə-çəkə gəlirik. O tərəf səliqəlidir. Bəli. O tərəf biraz baxımsız var. Biraz Allah baxımlı olar, baxarlar buralara. İnşallah. Çox sağ olun. Çox sağ olun. Haradan gəldin? Məktəbdən. Neçə sinif? 8. 8 ömrün gözəl çağıdır. İnstitutda hazırlaşırsınız? Hə. Tezdir amma. Tez deyil. Tez deyil. Cəmaat 5-ci sinifdən hazırlaşır, hə? Necə oxuyursunuz dərsləri? Hansı məktəbdə oxuyursunuz? 18 nömrəli. 18 mənim məktəbimdə. Mən oranın məzunuyam. Gözəl. Hansı futbol klubuna zakeş edirsiniz? Real. Real. Azərbaycan. Azərbaycan, Qarabağ, xarici Barcelona. Futbola baxmıram. Və siz? Real Madrid, bir də Nefşi. Bir dənə Juventus yox da ki. Bu boyda ölkədə bir dənə Juventus tapa bilmirəm. Uğur olsun. Əsəm uşaqlar, burada qara ilə ağın calağından əmələ gəlmiş, belə deyək də, alabula tut tapmışıq. Nə qaradı, nə də ağdı, onun ortası bir tutdu. Ağla qaranın izdivacından yaranıb görünür. Bura zibil qoyma, 30 metr irəli apar. Fotonuz çəkilir, cərimələnəcəksiniz sakinlər. Maraqlıdır ya, mən heç bir küçədə belə bir elan görməmişdim. Yox, görmüşdük ki, məsələn, bura zibil atmayın filan, üstad söylürlər, qarğış edirlər, amma cərimə, sizi foto çəkir, fotonuz çəkilir, 30 metrələ xüsusi bir lövhəyə yazılması filan çox estetik görünür yəni. Qəşək Xudmani parkdır, digər ki, baxımsızdır. Oturacaqlar sınıq-sınıq, ağaçlar toz içində, ətraf saralmış vəziyyətdə, daha baxımlı park yaratmaq olardı burada. Eyni zamanda gözəl gül çiçəkli eyvanlar da var, baxımlı və gözəl, zövqlü sakinlərin eyvanları da diqqət çəkir.
Türkçe necə adlanır? Mirəli Seydov. Mirəli Seydov kim olub bilirsiniz? Təxmini bilmirəm. Buralarda bax nə çatır, nə çatmır. Hansı problemlər var, hansı üstünlükləri var bu küçənin? Küçənin yollar biraz narahatdır. Bir de su tutup, bu yaşıllaşmaya göre gelip sulu zaten kesirler. Ona göre de canım, bana yaşlı adam diyor. Niye kesirler ki suyu? Ne bileyim baba. İmkan vermirler ki bir yaşıllaştırmaya. Daha güzel park yarat. Bak buranı cennete çevirmeye olar. Bəli, bəli. Bəli. Qardaşlarımızın da icazəsi ilə sağ olsunlar. 4 dənə alça götürürəm. Ağzımızı turş eləyək. Çox sağ olun. Sizə dönüş olsun. Necəsiz? Sağ olun. Allah köməyiniz olsun. Bu küçə necə adlanır? Mirəli Seydov. Mirəli Seydov kim olub bilmirsiniz? Bax orasını bilmirəm. Bəli, bilmirsiniz. Necədir? Alver var. Bir də zəifçilikdir. Zamat nə alır? Tükürlər salırlar, bundan sonra marina alırlar, böyürçən alırlar. Bu meyvələr hamısı alınır. Salam. Salam. Necəsiz? Kataleya. Ne? Kataleya. Kataleya'dır. Haralısız? Bir tane onu bildim ki adı Kataleya'dır. Salam. Necəsiz? Yaxşam, salsanız. Nədir? Nuriyev Elxan. Nuriyev Elxan, neçə yaşınız var? 17. 17 yaşınız var ama maşallah 25 yaş verir. Çok sağ olun. Burada yaşansın. Bəli. Bu küçə necə adlanır? Ne? Bu küçə necə adlanır? Adı nədir? Mən bilən Mirəli Seydov küçəsi. Mirəli Seydov kim olub? Mirəli Seydov az dahi şəxsiyyətlərdən olub, eşitdiyimə görə. Canlı qutarır. Düz deyirsiniz. Küçənin adı varsa deməli dahi şəxsiyyətdir. Bəs hansı sahə üzrə bilmirsiniz? Yox, xeyr, onu da yalan deyirəm. Ədəbiyyatşünas olub. Böyük ədəbi tənqidçi olub. Biz sizə soruşmaq istəyirik ki, buralarda nə çatır, nə çatmır? Nə olmasını istəyərdiniz? Buralarda bir nə bilim, necə deyim, kitabxananın olmasını istəyərdim. Bu qardaş evdən alqış qoyun da buradan. Ta, ta, ta. Canavar deyib buradan. Nadir sakin oldu ki, müsahib oldu ki, burada kitabxana istəyir. Bura qəşək bir baxçadır. Və baxçanın da yanında, üzbəyüzündə. Burada bir. Salam, salam. Narahat olmayın, narahat olmayın. Sizinlə işimiz yoxdur. Küçəni çəkirik. Burada bir. Möhtəşəm məktəb var. Möhtəşəm də deyirəm, öz məktəbimdə ona görə. Yer gəlmişən Azərbaycan bayrağı, Türk bayrağının olması çox gözəldir burada. Uşaqlar indidən dostların düşmənlərini tanıyırlar, tanısınlar. Bura isə bəndənizin, mənim təhsil aldığım, oxuduğum məktəb. 158 sayılı orta məktəb. Bizim vaxtımızda mən bildiyimə görə Azərbaycanın ya ikinci ya üçüncü ən böyük məktəbi idi. Artıq rəqabət artıb. Məktəblər böyüyüb, çoxalıblar. Dərs var, şagirdlər dərsdən çıxırlar, dərsə gəlirlər. Yaxşı, yəni bir canlanma var burada. 2000 ən son 6-cı ildə mən bu məktəbdən çıxmışam və bir daha geri qayıtmamışam. Beləliklə, Mirəli Seydov küçəsində çəkilişimizi sona çatdırırıq. Əslində, küçə özü də sona çatır. Biraz irəliyə qədər uzanır, oradan sonra küçə bitir. Bizə ayrılan vaxt da burada bitdi. Təşəkkür edirik bizə baxdığınıza görə. Həmçinin küçədə bizə vaxt ayırıb müsahibə verən, verməyən hər kəsə də öz təşəkkürümüzü bildiririk. Bizi həmin küçədə gözləyin.